Salam Kukla TV izleyicileri, mən uşaq psixologu Arzu Adıgözəlova. Bugün sizinlə tualet təlimi haqqında danışacağım, hansı ki erkən yaş dövründə qazandırılması çox vacibdir. Tualet təliminə nə zaman başlamalı? Tualet təliminə başlayarkən valideynlər bəzən tələsirlər. Bu da uşağın inkişafına mənfi təsir göstərə bilər. Çünki tualet təliminə başlayarkən uşaq həm bədən, həm də zehni olaraq buna hazır olmalıdır. Çünki bağırsaq kontrolu, yəni bağırsağın nəzarəti müəyyən yaşdan sonra formalaşır və bu ananın məcburiyyəti ilə formalaşan bir şey deyil. Əksinə, təbii şəkildə müəyyən inkişaf mərhələsində özü formalaşan bir prosesdir. Və ona görə də bütün bunları nəzərə almaq lazımdır. Əgər tualet təliminə erkən başlanarsa və müəyyən problemlər yaranarsa, uşaqda hansı problemlər özünü göstərə bilər? Bunları qeyd edeyim. Məsələn, davranış problemləri yaranacaq və yaxud da ki, vaxtınız boşa getmiş olacaq. Eyni zamanda uşaqda gələcək şəxsiyyətində inadkarlıq, basbasılıq kimi xüsusiyyətlər qala bilər və bundan əlavə və uşaqda torpaq və digər yeyilməsi mümkün olmayan şeyləri yemə vərdişi formalaşa bilər ki, buna da pika deyilir. Və ona görə vaxtında tualet təliminə başlamaq olduqca vacibdir. Bəs tualet təliminə başlamağın vaxtı nə vaxtdır? Bunu necə müəyyənləşdirəcəklər? Bunun üçün ilk öncə valideynlər uşağı çox yaxşı müşahidə eləməlidirlər. Çünki müəyyən əlamətlər var ki, artıq bu bizə xəbərdarlıq verir ki, uşaq tualet təlimində hazırdır. Məsələn, bunlar nədir? Uşağın yaşı 2 yaş yarımdan az olmamalıdır, lakin bəzən istisnalar da özünü göstərir və qız oğlanlarda bu fərqlilik göstərir ki, hansı ki qızlarda daha tez tualet təliminə hazır olurlar oğlanlara nisbətən. Və eyni zamanda uşaq yaş olmaqdan, çirkli olmaqdan narahatlıq duymalıdır və bunu da müşahidə etdikdə görəcəklər ki, valideynlər müəyyən yaş həddinə çatdıqda artıq uşaqlar tualetə gəldikdə gizlənirlər və yaxud da ki, stolun altına girərək tualetini edirlər. Bundan sonra və görünür ki, artıq uşaqda məhrəmiyyət hissi formalaşmağa başlayıb. Bu da özü bir xəbərdarlıqdır ki, artıq uşaq tualet təliminə hazırdır və başlamaq olar. Bundan başqa uşaq öz paltarını geyinməyi, soyunmağı bacarmalıdır ki, biz tualet təliminə başlaya bilək. 1-2 saat quru qalmağı bacarmalıdır və qısa yuxulardan sonra quru oyanmağı bacarmalıdır. Əgər bu deyilənlərdə müəyyən qədər varsa, artıq bu deməkdir ki, biz tualet təliminə başlaya bilərik. Onda belə bir sual ortaya çıxır ki, bəs valideynlər tualet vərdişini uşaqlara necə qazandıracaqlar? Deməli, burada müəyyən bir cədvəllərdən istifadə edə bilərsiniz ki, burada cədvəldə deməli saatlar qeyd olunmalıdır və bu saatlara əsasən valideyn uşağın quruluq saatını çıxarmalıdır. Yəni, müəyyənləşdirməlidir ki, uşağı neçə saat quru qala bilər. Tutaq ki, müəyyənləşdirdik ki, saat 2-dən 4-ə qədər uşaq quru qala bilir. Bu zaman biz saat 4-ə olmadan uşağı güvəcə aparırıq, tualetə aparırıq və beləliklə altını islatırıq. Islatmasının qarşısını ala bilirik və bunu davamlı proses kimi həyata keçirdikdən sonra da artıq tualet vərdişi yavaş-yavaş uşaqda formalaşmağa başlayır. Və cədvəl bir növ sizin işinizi rahatlaşdıracaq və burada qeydlər lazımdır ki, bu qeydlərə mütləq riayət etməlisiniz. Məsələn, tualet vərdişinə formalaşdırılmasına gündüz saatlarında və isti havalarda başlamaq daha yaxşı olacaq. Və ən vacibi, əgər pampersdən çıxmışsınız, bir daha geri qayıtmaq olmamalıdır. Çünki bu uşaqda iki fikir formalaşdırır ki, yəni mən nə vaxt istəsəm yenidən pampersə qayıda bilərəm. Bu da əlbəttə ki, tualet təliminin həyata keçirilməsinə maneçilik törədəcəkdir. Ona görə də valideynlər bu nüanslara diqqət etməlidir və diqqət edilməli məqamlardan biri də valideynlərin qətiyyən bu prosesdə uşağa neqativ reaksiya göstərməməsidir. Yəni, bəzən ola biləcək ki, təlim prosesində uşaqlar
altını isladacaq və yaxud da ki, təlimdə nəsə düzgün getməyəcək, uşaq güvəcə oturmaq istəməyəcək. Bu məqamda valideynin münasibəti çox önəmlidir. Yəni, valideyn qətiyyən negativ reaksiya, mənfi münasibət göstərməməlidir. Səbirlə uşağı həvəsləndirməlidir. Və bəzən də olur ki, valideyn uşağın altını dəyişdirərkən tiksinmiş kimi üz ifadəsi alır və yaxud da ki, bezdim altını dəyişdirməkdən bu nə iyidir kimi ifadələr işlədir ki, bu uşağın həm öz güvəninin aşağı düşməsinə, həm də tualet təliminin gecikməsinə səbəb olur. Bundan əlavə, valideynlər üz mimikalarına da diqqət etməlidir. Yəni, bəzən valideynlər uşağın altını dəyişdirərkən üz mimikalarını dəyişirlər, tiksinmiş kimi olurlar və hətta bəzi bu nə iyidir, bezdim sənin altını dəyişdirməkdən kimi ifadələr işlədirlər ki, qətiyyən düzgün deyil. Çünki bu həm uşağın cinsi tərbiyəsində mənfi təsir göstərir, həm öz güvəninin aşağı düşməsinə səbəb olur, həm də tualet təliminin gecikməsinə, hətta uşaqda altını islatma probleminin yaranmasına qədər gətirib çıxara bilər, qəbzliyin yaranmasına qədər gətirib çıxara bilər. Ona görə valideynlər bu məqamda çox diqqətli olmalıdır. Bundan başqa model olma da burada çox yaxşı işə yarayır. Böyük bacı qardaşlarının tualet prosesini göstərə bilərsiniz və yaxud da ki, uşaqla oyun qura bilərsiniz. Tutaq ki, tualet vərdişini göstərən bir oyun qurursunuz, kuklalardan istifadə edirsiniz və bunu əyləncəli hala gətirirsiniz ki, bu da uşağın öyrənməsini daha çox asanlaşdırır. Və bundan başqa, güvəcə öyrədilməsindən əvvəl uşağı imkan vermək lazımdır ki, paltarlı şəkildə güvəcə otursun. Çünki o güvən hissini almalıdır ki, daha sonra paltarsız şəkildə oturmağa razılıq versin. Əks təqdirdə bu bəzən problemlərə gətirib çıxara bilir. Və evdə hər kəs fərqində olmalıdır ki, tualet təlimi prosesi gedir, lakin bunu evin ən vacib məsələsinə çevirmək lazım deyil, çünki bu uşaqda stres yarada bilər və o uşağı bu mövzuda, bu prosesdə etdiyi hər bir addım mükafatlandırılmalıdır. Tutaq ki, uşaq güvəcə doğru gəlirsə, həyəcanla onu afərin deyirik, müxtəlif stikerlərdən istifadə edərək əlinə stiker yapışdıra bilərik, əl çala bilərik və s. Və kiçik addımlarını mükafatlandırdıqca uşaq bu prosesə daha da həvəsli olacaq, daha da həvəslə yanaşacaq. Ona görə valideynlər bütün bunları nəzərə almalıdır. Bəzən tualet təlimində müəyyən problemlər rast gəlirik. Bu problemlər nədən ibarətdir? Yəni, tualet təlimində yaranan problemlər. Deməli, bu problemlər uşağın ünitəzə oturmaq istəməməsi və yaxud güvəcə oturmaq istəməməsi, sifonun səsindən narahat olması və yaxud ayaqlarının havada qalmasından narahatçılıq hissi keçirməsi, ünitəzin soyuq olmasından narahatçılıq hissi keçirməsi və s. ola bilər. Əgər belə bir problem yaranıbsa, onda bunları həll etmək üçün xırda çözümlərə ehtiyacınız olacaq. Məsələn, əgər uşaq ünitəzin soyuq olmasından şikayətçi isə uşaqlar üçün satılan xüsusi üstlüklərdən istifadə edə bilərsiniz və yaxud da ki, ayağının havada qalmasından narahat olursa, kiçik taburetlərdən istifadə edərək bu problemi həll etmiş olacaqsınız. Və bəzən də uşaqlar tək güvəcə oturmaq istəmirlər. Bunun üçün də valideynlər bu prosesdə uşağın yanında olmalı, uşağı sığallayaraq və yaxud da ki, kiçik hekayələr danışaraq rahatlada bilərlər. Bu da uşağın bu prosesi daha rahat keçirməsinə imkan yaradacaq. Və qeyd elədiyim kimi, bu prosesdə şəkillərdən və nağıllardan istifadə edə bilərsiniz. Şəkillər dedikdə, yəni bu prosesin hər birini göstərən, mərhələ-mərhələ göstərən şəkillərdən söhbət gedir. Məsələn, uşaq gəlir, qapını açır, buna aid bir şəkil, işığı yandırır, buna aid bir şəkil və s. kimi bu formada şəkillərlə uşağa göstəririk. Tutaq ki, şəkili göstəririk və soruşuruq. Burada uşaq nəyin tutaq ki, uşaq cavab verir, işığı yandırır. Daha sonra gəl, indi biz işığı yandıraq deyərək eyni prosesi təkrarlayırıq. Və bunu oyun formasında həyata keçirdikcə artıq uşaq sanki bir təlimin içərisində deyil, sadəcə olaraq bir oyunu icra edirmiş kimi göstərir. Lakin burada unudulmaması lazım olan əsas məqam odur ki, tualet təlimi elə qısa bir müddət çəkmir. Bəzən bu 2-3 ay çəkə bilir.
verir və burada valideynlərin səbirli olması və uşağa dəstək olması çox vacibdir. Məsələn, biz qeyd edirik ki, tualet təliminə başlamaq üçün uşağın bədən və zehni inkişafı bunu dəstəkləməlidir. Məsələn, burada zehni inkişafın rolunu qeyd eləmək üçün mən belə bir səhnəni sizə danışacağım. Məsələn, uşaq əgər anası otaqda oynayır və anası otaqdan çıxır, uşaq bundan narahatçılıq keçirir və ağlamağa başlayır. Əgər uşaqda problem həll etmə formalaşıbsa, uşaq ağladıqdan sonra qalxıb gedərək anasının yanına gedəcək və bu problemi həll etmiş olacaq. Amma əgər uşaqda problem həll etmə bacarığı formalaşmayıbsa, uşaq ağlamağa davam edəcək ta ki anası onun yanına geri qayıdana qədər. Tualet təlimində də bu eyni ilə keçərlidir. Məsələn, tutaq ki, uşaq tualeti gəlir. Əgər uşağın problem çözmə, problem həll etmə qabiliyyəti formalaşıbsa, uşaq gedib anasına bunu bildirəcək və yaxud da özü tualetə gedəcək. Lakin əgər uşaqda bu qabiliyyət formalaşmayıbsa, uşaq bunu ifadə edə bilməyəcək, bildirə bilməyəcək. Ona görə də həm sözəl inkişaf, həm zehni inkişaf, həm də bədən inkişafı tualet təlimini asanlaşdıran nüanslardandır. Qeyd etdiyim kimi, səbirli olsanız və düzgün vaxta başlasanız, tualet təlimini çox rahatlıqla başa vura bilərsiniz. Uğurlar, təşəkkür edirəm dinlədiyiniz üçün. Əziz valideynlər, daha çox psixoloq məsləhəti üçün Kukla TV-nin saytına öz dilimizdə öyrədici cizgi filmlər üçün isə Kukla TV-nin YouTube kanalına daxil ola bilərsiniz. Təşəkkürlər.